Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi bugün vefat eden tanınmış din xadimi Hacı Şahin Həsənli ilə vida mərasimi keçirilib. Qafqoz infonun məlumatına görə hazırda Məşədi Dadaş məscidində cənazə namazı qılınıb. Mərhum dəfn olunmaq üçün Yasamal qəbrəstanlığına aparılır. Allah rəhmət eləsin. Ruhu şad olsun. Amin.